Təbibin səyyar briqadaları iri ticaret mərkəzlərində, büyük supermarketlərdə də vaksinasiya prosesini həyata keçirirlər. Hazırda vətəndaş rahatlıqla bu mərkəzlərə, supermarketlərə yaxınlaşaraq vaksin olunurlar. Məqsəd vaksinasiya prosesini insanlar arasında əl çatan etməkdə. Çox gözəl, özümü çox normal hiss edirəm. Belə çox yaxşıdır ki, elə hər yerdə təşkil edirlər. Kim hara yaxındırsa orada istifadə edir. Münasibətimiz yaxşı. Yaxşı münasibətimiz var. Yəni başa salırlar, nə lazımdır soruşuruq, hamısını yeri yerində deyirlər, izah edirlər bizim üçün. Əhali üçün əlverişlidir marketlərdə. Marketə gəlirik, alış-veriş eləyən görürsə, belə deyim, vaksin olunur hər kəs, hər kəs görürsə bunu, yəni müsbət də qarşılır, yəni cəlb edici, mən oluramsa, olursa, görürük bir hər tərəfdən, istər, necə deyim, yaşlılar, gənc nəsil, vaksin olmaq üçün tələsək, tələsirik. Marketlərdə təşkil olunan səyyar briqadalarında həkim müayinəsi təşkil olunub. Bu şəkildə insanlar birinci növbədə həkim müayinəsindən keçirlər və bundan sonra vaksinə uyğun gələn insanlar qeydiyyat prosesinə cəlb olunurlar. Qeydiyyat üçün ayrıca bir şöbə də burada təşkil olunub. Hazırda ölkəmizdə 4 növ Pfizer, CoronaVax, Sputnik və AstraZeneca vaksinlərindən istifadə olunur. Vətəndaşlarımız randevu üzərindən qeydiyyatdan keçməklə, randevu sistemindən qeydiyyatdan keçməklə peyvəndləmədə iştirak edə bilərlər. Bununla belə bildiyiniz kimi artıq aprel ayının ikisindən təbib tərəfindən səyyar briqadaların təşkili həyata keçirilir. Bu briqadaların təşkilində məqsəd tibb məntəqələrində sıxlığın qarşısının alınması, eləcə də peyvəndləmə prosesinin sürətləndirilməsidir. Bugünə qədər artıq onlarla özəl və dövlət qurumlarından daxil olan müraciətlərə əsasən səyyar briqadaların köməkliyi ilə peyvəndləmə prosesi həyata keçirilib. Marketlərdə təşkil olunan vaksinasiya prosesinə yerli əhali ilə yanaşı xarici vətəndaşlar da maraq göstərdilər. Sizin ölkənizdə insan sağlamlığına bu qədər həssas yanaşdığını təqdir edirəm. Vaksin insan həyatı üçün hazırda çox önəmlidir. Və sizin ölkədə bu rahat təşkil olunur. Hətta özünə ərzaq alarkən belə vaksin olabilirsən. Ölkənizdə çox rahat şəkildə vaksin olunmaq olur. Vaksin mənim öz həyatım, həm də ətrafımdakı insanların həyatı üçün çox vacibdir. Hər şey çox gözəl təşkil olunub. Gün ərzində vətəndaşlar səyyar briqadalara müraciət edərək peyvənd oluna bilərlər. Qeyd edək ki, indiyədək səyyar vaksinasiya briqadasının vasitəsilə ümumilikdə 52.826 doza vaksin istifadə olunub. Onlardan 35.925 nəfəri birinci, 16.902 vətəndaş isə ikinci dozanı qəbul edib.